Rusiyadan atılan iki raket Polşanın Ukrayna ilə sərhəddə yerləşən Lyubliana vilayətinin Pşevadov kəndinə düşüb. Bu barədə Z radiosu məlumat yayıb. Məlumata görə hadisə zamanı 2 nəfər ölüb. Hadisədən dərhal sonra Polşanın baş naziri Mateusz Morawiecki kritik vəziyyətlə əlaqədar hökumətin təhlükəsizlik və müdafiə komitəsinin təcili iclasını çağırıb. Polşa mətbuatının məlumatına görə qırıcılar havaya qalxıb. Hökumət hadisəni şərh etmir. Associated Press agentliyinin məlumatına görə ABŞ kəşfiyyatı Rusiya raketlərinin Polşanın hava məkanına daxil olduğunu təsdiqləyib.